Azad edilən ərazilərimizdə qış turizminin inkişafı əsas prioritetlərindədir. Qış turizminin inkişafı üçün isə ən əlverişli rayon Kəlbəcərdir. Bu sahənin inkişafı və turizm sektorunun ölkə iqtisadiyyatının aparıcı sahələrindən birinə çevrilməsi qarşıda duran mühüm vəzifələrdəndir. İşğaldan azad edilən ərazilər xüsusilə Kəlbəcər qış turizm imkanlarının yaradılması baxımından əlverişli potensiala malikdir. Bölgələrdə qış turizm komplekslərinin yaradılması, turizmin mövsümlülüyünün aradan qaldırılması davamlı turizmin inkişafını təmin edir. Gələcəkdə Kəlbəcərdə digər turizm növləri ilə yanaşı, qış turizminin də inkişafı üçün böyük bir potensialın olduğu aşkara çıxarılıb. Növbəti illərdə biz ümumilikdə Qarabağın bərpası, yenidən qurulması və Qarabağın turizm destinasiyasına çevrilməsi fonunda Kəlbəcərdə qış turizm mərkəzlərinin yaradılmasının şahidi olacağıq. Ölkə ərazisində davam edən qarlı hava şəraiti dağlıq bölgələrimizə, xüsusən Qusarda, Şahdağ və Qəbələdə tufandağ xizək komplekslərinə yerli və əcnəbi turist axınını artırıb. Elə regionlarda yaradılacaq yeni turizm mərkəzləri də ölkəyə turistlərin cəlb edilməsi baxımından əlverişli olacaq. Turizm mərkəzləri iqtisadi və sosial baxımdan xüsusilə əhəmiyyətlidir. Həm ölkəyə resursların gətirilməsinə, valyutanın gətirilməsinə kömək edir, həm də eyni zamanda ölkədən valyuta gedişinin qarşısını alır. Valyuta gedişini bu məqsədlə azaldır. Deməli, bu həm qış turizminin ölkədə inkişaf etdirilməsi, əlavə iş yerlərinin açılması da bura yüzlərlə insan daimi iş yerlərlə təmin edilir. Eyni zamanda qış turizm obyektlərinin yerləşdiyi regionlarda otellər, rayon evləri tam dolu olur, kənd məhsullarına tələbat artır. Yaxın gələcəkdə Zəngəzur dəhlizinin açılması yerli və xarici turistlər üçün yaxşı imkanlar yaradacaq. Bu istiqamətdə Zəngəzur dəhlizi ilə yanaşı Zəngilan və Füzulidəki beynəlxalq hava limanı da mühüm rol oynayacaq. O ki, qaldı dağ xizək kurortlarının açılmasına, gələcəkdə Naxçıvanla yanaşı Qarabağda da dağ xizək kurortlarının açılması zərurəti yaranacaq ki, bu da bölgənin turizm potensialını artıracaq. Vüsal Əvəliyeva, Samirə Qurbanova, Bəkir Əşimov, Space.